Hər vaxtınız xeyirli olsun. eBay Dropshipping təliminin 3-cü bölümündə xoş gördük. Bu bölümdə bizə lazım olan bütün hesabları tamamlamış olacağıq. Əvvəlcə istəyirəm eBay hesabından başlayaq. eBay hesabı yaratmaq üçün Google'a daxil oluram, burada ebay.com yazıram. Mən sonluğuma com olaraq yazdım. Amma siz başqa bir ölkədə, məsəl üçün Britaniyada və yaxud Almaniyada satış həyata keçirmək istəyirsinizsə, sonluğu müvafiq olaraq dəyişməlisiniz, məsələn UK və s. Mənim isə satış həyata keçirmək istədiyim ölkə Amerikadır. Daha sonra elə ilk çıxan ebay.com rəsmi səhifəsinə daxil oluram. Burada daxil olan kimi qarşımıza məhsullar çıxır. Amma yuxarıdakı qeydiyyatdan keçib və yaxud daxil ol sözünə basıb hesab aça bilərik. Qeydiyyatdan keçməyə çalışanda bizim iki şansımız var. Şəxsi hesab və biznes hesabı. Biz biznes hesabı seçmirik, çünki bizim bir biznesimiz yoxdur. Biz şəxsi satıcıyıq. Birbaşa Google hesabınız vasitəsilə ebay'da qeydiyyatdan keçmək mümkündür. Qeydiyyatdan keçdikdən sonra eBay'ə yenidən daxil olmağımız lazım olacaq və yenidən daxil olanda biz burada əlaqə məlumatlarımızı və adresimizi doğrulamalıyıq. Adresimizi və əlaqə məlumatlarımızı təbii ki, rəsmi şəkildə yazmalıyıq. Yəni, şəxsiyyət vəsiqəsində və yaxud digər başqa rəsmi sənədlərdə bizim adresimiz necə qeyd olunubsa, eBay'ə də bu cür təqdim eləməliyik. Bunları da yazdıqdan sonra davam edək. Sonra eBay'ə yenidən daxil oluruq və burada ilk edəcəyimiz şey hesabımıza girib orada istifadəçi adımızı, yəni mağazamızın adını, daha sonra isə əlaqə məlumatlarını təsdiqləməkdir. Mağazanın adına öz adımızı qoya bilərik, amma ingiliscə olmağı daha yaxşıdır. Aşağıda isə əlaqə məlumatları var və bu əlaqə məlumatlarını sağ tərəfdəki təsdiqlə sözünə basaraq təsdiqləmək mümkündür. Bunları təsdiqləyəndən sonra növbət edəcəyimiz şey bizim ödəmə məlumatlarımızı doldurmaqdır. Ödəmə məlumatlarımız sadəcə eBay hansı bir ödəmə həyata keçirəndə keçərli olur. Ona görə də bu hissəyə ancaq öz kartımızı yaza bilərik. Ödəmə alma məlumatları isə, yəni bizim Pioneer hesabımızı eBay'ə bağlamaq isə sadəcə biz məhsulu satanda lazım olur. Buna görə də əvvəlcə biz ödəmə məlumatlarını doldururuq, daha sonra Pioneer bizim hesabımızı təsdiqləyəndə və yaxud təsdiqləməmiş. Bir dənə məhsul siyahıya verməyə çalışırıq, yəni bir dənə məhsul satışa qoymağa çalışırıq. Burada avtomatik olaraq məhsul satışa qoyanda aşağı hissədə Pioneer hesabımızı əlavə edə biləcəyik. Bunlara isə növbəti videoda baxacağıq. İndi isə yenə eBay hesabımıza daxil olaq. eBay hesabımıza daxil olanda burada istifadəçi adımız göründüyü kimidir, haqqımızda deyə bir hissə var. Bura öz xəyalımızda qurduğumuz şirkət haqqında yaza bilərsiniz, təbii ki, ingiliscə olmalıdır. Daha sonra burada profil şəkli əlavə eləmək lazımdır. Profil şəkli olmadan da satış həyata keçirmək mümkündür, amma profil şəkli olmağı sizi daha güvənilir və peşəkar göstərir. Bütün bu boşluqları doldurandan sonra demək olar ki, eBay satıcı hesabımız hazırdır. Tək yerdə qalan eBay hesabımızı Pioneer hesabımıza bağlamaqdır. Bunu da qeyd elədiyim kimi növbəti videoda məhsul tapıb satışa çıxarma videosunda göstərəcəm. İndi isə Amazon Prime hesabından danışaq. Təbii ki, bizə bir tədarükçü lazımdır və bu da hələ ki, ən keyfiyyətlisi və sürətlisi Amazondur. Amma bu Amazon hesabının iki növü var, yəni Prime Amazon hesabı və Adi Amazon hesabı. Adi Amazon hesabında hamının bildiyi kimi siz hər hansı bir məhsulu göndərəndə bunun göndərmə məbləği var, yəni məhsulun çatdırılması üçün bir məbləğ ödəməli olursunuz. Amma Prime hesabında heç bir məbləğ ödəmirsiniz, yəni nə qədər məhsul alsanız da pulsuz çatdırılmalar. Ona görə də Amazon Prime hesabı almaq bizə məhsulun daha ucuz gəlib çıxması deməkdir. Və bu deməkdir ki, biz məhsulu daha ucuz sata bilərik və daha çox məhsul sata bilərik. Amazon hesabı basmaq çox asandır. Normal olaraq bir alıcı hesabı açacağıq və ödəmə məlumatlarımızı dolduracağıq. Növbəti olaraq edəcəyimiz şey isə eBay hesabımızda baxış keçirməkdir. Təbii ki, bizim Pioneer hesabımız təsdiqlənənə qədər 1 ay və yaxud 40 gün vaxtımız var. Bu müddətdə biz məhsullar tapmalıyıq və eBay hesabımızda bacardığımız qədər çox vaxt keçirməliyik. Bu deməkdə məqsədim odur ki, gündə ən azı 10-15 dəqiqə eBay hesabına daxil olun, orada gəzin və bəzi məhsulları öz izləmə listinizə əlavə edin. Ona qədər isə eBay-ə daxil olun və bəzi məhsullara girin, onların rənginə, ölçüsünə, formalarına baxın ya da həmin məhsulları öz izləmə siyahınıza əlavə edin. Gündə ən azı 10 məhsulu öz izləmə siyahınıza əlavə edin və növbəti videoda artıq biz yeni məhsullar araşdırmağa başlayanda həmin o axtardığımız məhsulları ya da tapdığımız məhsulları öz izləmə listimizə əlavə edəcəyik. Və bunun sayəsində bizim Pioneer hesabımız təsdiqlənəndən sonra asan şəkildə məhsullarımızı oradan götürüb paylaşa biləcəyik. Bugünlük isə deyəcəklərim bu qədər idi. Növbəti videoda görüşənə dək, hələlik.